Yoxlamaq günü lazım idi mənə bu. Bir dəqiqə. Mənim barmağım ağrıyır və qapının arasında qaldı. Mənim qapını açıla bilmirəm. Bu ki, yoxlamaq üçün yaxşı mövzudur. Şəhərə. Bir dəqiqə olar. Əlim imkan vermir. Mənə kömək edə bilərsiniz bunu bağlayın. Mən saxlayam. Bir dəqiqə bağlayın, bir də saxlayın. Bunu bağlayaram belə. Bunu bağlayaram belə. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Çəkiliş idi, yoxlama idi. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Əbəs, üzr istəyirəm. Bir cərək kömək edə bilərsiniz. Əlim imkan vermir, eləyim. Bizə çəkiliş, çox sağ olun. Çox sağ olun. Sağ olun. Tamam. Bu yoxlama idi. Sadəcə olaraq. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Üzr istəyirəm. Bir cərək kömək edə bilərsiniz. Əlim, şeydir, bunu kömək edə bilərsiniz. Bağlayın. Çox sağ olun, qardaş. Bu yoxlama idi sadəcə olaraq. Çox sağ olun, təşəkkür edirik. Qardaş, üzr istəyirəm. Əli zədəlidir, bir dənə kömək edəyəsiniz, bağlayın. Çox üzr istəyirəm, sizə əziyyət verir. Fərqi yoxdur, fərqi yoxdur. İndi bir dənə bağlısınız, bəs edir. Çox sağ olun. Qardaş, üzr istəyirəm. Bu yoxlama idi sadəcə olaraq. Çox sağ olun, təşəkkür edirik. Bir dəqiqə üzr istəyirəm. Əlim zədəlidir, kömək edərsiniz. Yox, ehtiyac yoxdur, ehtiyac yoxdur, eləyərəm. Qardaş, baxın, nə gəlir? Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Zəhmət olmaz. Əlim imkan verir, eləyəm. Təşəkkür edirəm. Qardaş, bu yoxlama qeydi. Sadəcə olaraq sizi yoxlayırdıq. Çox sağ olun, təşəkkür edirik. Sağ olun. İnsanların bir-birinə qarşı sevgi və hörmətlə yanaşması məni sağaltdı. Növbəti yoxlamaqlarda görüşərik.